İranın cənubunda 6,3 bal gücündə zəlzələ olub. İranın dövlət televiziyası bildirib ki, yeraltı təkanlar yerli vaxtla saat 00:32-də, Bakı vaxtı ilə saat 01:32-də qeydə alınıb. Zəlzələnin episentri 10 kilometr dərinlikdə yerləşib. Təbiət hadisəsi nəticəsində azı 5 nəfər həyatını itirib, 44 nəfər xəsarət alıb. Xilasedici qruplar paytaxt Tehrandan 1000 kilometr cənubda, Hörmüzqan əyalətində 300-ə yaxın insanın yaşadığı Sayeh Xoş kəndində zəlzələnin episentri yaxınlığında yerləşdirilib. Məlumatda bildirilir ki, zəlzələ bir çox qonşu ölkələrdə də hiss olunub. Hadisə nəticəsində binalara və infrastruktura ciddi ziyan dəyib. Qeyd edək ki, ərazidə son həftələrdə bir neçə dəfə güclü zəlzələ baş verib.